Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti yeni istifadəyə verilmiş ümumqoşun atış meydanında keçirilən məşğələləri izləyib. Atış meydanında şəxsi heyətin müxtəlif növ çalışma və normativlərin yerinə yetirilməsi üçün sahələr və taktiki siniflər mövcuddur. Müdafiə Naziri hərbi qulluqçuların döyüş hazırlığının daha da yüksəldilməsi istiqamətində müvafiq tapşırıqlar verib.